Tamamilə doğrudur. Tamamilə doğrudur. Deyə bilərsiniz. Onunla bağlı mən onun adını mübarək ağzıma belə almaq istəmirəm. Sağ ol. Və onunla da düşmən olmaq fikrində deyiləm. Çünki o mənə düşmən olacaq səviyyədə deyil. Həmçinin iddialar səslənirdi ki, sizin həbsinizin sifarişi eks-prezident tərəfindən verilib. Bundan bağlı. Eks-prezident kimdir? Heydər Əliyev tərəfindən. Əsla və əsla. Ulu Öndərin 75 illiyində mən könüllü olaraq öz vəsaitim hesabına, işçilərimlə bir yerdə, onların könüllü vəsaitləri ilə bərabər Göygöl şəhərində bu gündə bərpa olunan Heydər Əliyev parkı saldırmışam. Azərbaycanda ilk dəfə. Azərbaycanda ilk dəfə bu tendensiyanı mən qoymuşam. Yəni mənim kollektivim qoyub. Mənim böyüklərim mənə məsləhət eləyib. Mən eləmişəm. Mən qurmuşam. Yəni mən demək istəmirəm. Yəni mənim kollektivim, mənim yanım bir bərabər çalışdığım insanlar. Bəli, mən həbs olunanda 2700 işçimiz var idi. Mən həbs olunanda bir ayda 2700 işçi, 121 şəhid arası, 57 Qarabağ qazisi, 60-a yaxın Böyük Vətən müharibəsində biz himayədarlıq edirdik. Bugün necə ki, bəzi nankor məmurlar var, o vaxtı da var idi, indi də var. Ancaq şükür Allaha ki, Əvəz Zeynallı kimi dəyərlər sahəsində, möhtəşəm hüquq müdafiəsləri sahəsində və digər bizim millət vəkilləri, nə bilim, ambusman kimi dəyərlərimiz sahəsində mənim səsim möhtərəm prezidentimizə çatdı və o dərhal Qobustan həbsxanasında 23 ildir mən buradayam. Buradan çox adamlar azad olunub, haqlı və haqsız. Amma heç kim Şəmsi Samadoğlu kimi azad olunmuyub.